Ermənistanın gələn il müdafiə xərclərinin artırılması Azərbaycana qarşı yönəlməyib. Bu barədə Ermənistan baş naziri Nikol Paşinyan bugün parlamentə çıxışı zamanı bildirib. Paşinyan ölkəsinin hərbi büdcəsinin artırılmasından narahat olanları sakitləşməyə çağırıb. Onun sözlərinə görə bu müharibəyə deyil, sülhə hazırlıqdır. Çünki vətəndaşların təhlükəsizliyinin təmin edilməsi sülh və sabitliyin ən mühüm təminatıdır. Bu addımın qonşu dövlətlər tərəfindən anlayışla qarşılanacağına əminlik ifadə olunub.